Əvvəti videoda erən fəzası, vektorlar, vektorların toplanması və skalyer hasil haqqında danışmışdıq. Bu videoda isə gəlin bu ilkin anlayışlar haqqında bir neçə nümunəyə baxaq və vektorlar haqqında daha geniş anlayışa sahib olaq. Burada bir neçə vektor təyin edək. Qeyd etdim ki, bu videodakı vektorların əksəriyyəti R2 fəzasında təyin olunub. Çünki bu halda vektorları çəkmək daha asandır. Xatırladım ki, R2 2 ölçülü fəzadır. Gəlin yazaq x1 və x2. Bu ədədlərin hər ikisi həqiqi ədədlərdir. Həm x1, həm də x2 həqiqi ədədlər çoxluğuna daxildir. Gəlin görək bu nə deməkdir. Burada koordinat sistemi verilib. Bu ox oxudur. Bu isə oy oxudur. Hər iki ox boyunca sonsuz sayda nöqtələri qeyd edərək R2 fəzansını təyin edə bilərik. R1 dedikdə isə təkcə bir ox boyunca olan nöqtələr nəzərdə tutulur. Beləliklə R2 fəzansı Bir nöqtə həbəyük fəzandır. İndi isə gəlin nümunələrə baxaq. R2 fəzasında bir neçə vektor təyin edək. A vektoru ilə başlayaq. Fəzədəki A vektoru -1 2-yə bərabərdir. B vektoru isə 3 1-ə bərabərdir. Bu iki vektoru toplayaq və alınan nəticəyə baxaq. Hələ ki bir rəngdən istifadə edəcəyəm. A və B vektorlarından cəmini tapmaq üçün sadəcə olaraq hədləri toplayacağam. -1 + 3 və 2 + 1 vektorların toplanması qaydasını əsasən bu 2 3-ə bərabər olacaq. Bəs bu vektoru necə ifadə edə bilərik? Belə ki, sadəcə onarək koordinatlara ehtiyacımız var. Vektoru vizual şəkildə koordinatlar yerinə ifadə edirik. İndi isə gəlin 1 1 nöqtəsinə baxaq. Birinci koordinat üçün 1 vahid ox oxu istiqamətində irəliləyirik. Həmçinin ikinci koordinat üçün də 1 vahid oy oxu istiqamətində irəliləyirik. Deməli 1 1 nöqtəsi bura da olacaq. Gəlin daha aydın şəkildə qeyd edək. Gördüyünüz kimi 2 buradadır. Deməli 1 də burada olacaq. Beləliklə 1-1 nöqtəsi buradadır. İndi isə vektorları ifadə etməyə baxaq. A vektorunu -1 2 nöqtəsində təyin edə bilərsiniz. Lakin vektorlar üçün belə bir qayda var ki, siz istənilən nöqtədən başlaya bilərsiniz. Deyək ki, 2 ölçülü vektorumuz var. Bu da o deməkdir ki, R2 er fəzasında istənilən nöqtəyə ilə başlaya bilərsiniz. Fərz edək ki, x1 x2 nöqtəsi ilə başlayırıq bu R2 fəzasında ixtiyari bir nöqtədir. Bu vektoru ifadə etmək üçün bu nöqtədən fərz edək ki, A-nı çəkirik. Bu halda x1 - 1 və x1 + 2 yazırıq. Hazırda bu sizə biraz qarışıq gələ bilər. İndi gəlin birlikdə baxaq. Burada ixtiyari bir nöqtə seçək. Məsələn, bu nöqtə ilə başlayaq. Bu başlanğıc nöqtəmizdir. Məfid -4 4 nöqtəsidir. Bayaq dedik ki, A vektorundakı birinci hədlə birinci koordinatamızı toplayırıq. Beləliklə buraya x1 - 4 olacaq. Mənfi -4 4 nöqtəsini burada qeyd edək. A vektorunu ifadə etmək üçün -4 - 1 4 üstə gəl 2 nöqtəsinə ox çəkəcəyik. Bu isə -5 6-ya bərabərdir. Mənfi -5 6 nöqtəsi burada olacaq. Beləliklə bu iki nöqtəni birləşdirən bir ox çəkirik. Vektorumuz bu şəkildə olacaq. Bu -1 2 vektordur. Gəlin daha səliqəli çəkək. Fikrimcə -5 bura daha yaxındır. Mənfi -5 6 nöqtəsi buradadır. Vektorumuz bu şəkildə olacaq. Xatırladım ki, -4,4 nöqtəsi ixtiyari bir nöqtə idi. Biz bu nöqtədən də başlaya bilərdik. Həmçinin 4,6 nöqtəsi də başlanğıc nöqtəmiz ola bilərdi. Bu halda 1 vahid ox oxunun mənfi istiqamətində irəliləyərdik. 2 vahidi isə oy oxunun müsbət istiqamətində irəliləyərdik. Bu halda vektorumuz bu şəkildə olacaqdı. Bunların hər ikisi a vektorunu əks etdirir. Onları a vektoru ilə əyrəngidə çəksem daha yaxşı olardı. Bu a vektordur. Bu da həmçinin a vektordur. Bəzən vektorların üzərində kiçik bir ox işarəsi çəkilir. Biz sonsuz sayda a vektoru çəkə bilərik. A vektorunu burada da çəkə bilərik. Bu şəkildə çəkə bilərik. 1 vahid sağa, 2 vahid yuxarı və vektorumuz bu şəkildə olacaq. İndi isə b vektoruna baxaq. B vektoru üçündə ixtiyari bir nöqtə seçə bilərik. Burada 3 vahid sağa, 1 vahid də yuxarı doğru irəliləyirik. Bu halda B vektoru bu şəkildə olacaq. İndi isə başqa hala baxaq. Gəlin buradan başlayaq. 3 vahid sağa, 1 vahid yuxarı irəliləyirik. Bu da həmçinin B vektorudur. Biz B vektorunu sonlu şəkildə ifadə edə bilərik. Lakin əsas qaydalardan biri vektorları koordinat başlanğıcına nəzərən çəkməkdir. Yəni 0 0 nöqtəsindən başlayaraq çəkmək. Beləliklə A vektoru üçün 0 0 nöqtəsindən başlayaraq 1 vahid sola və 2 vahid yuxarı doğru irəliləyirik. Vektorumuz bu şəkildə olacaq. İndi isə B vektoruna baxaq. Gəlin yazaq. Bu A vektordur. B vektoru üçün 3 üç vahid sağa, 2 vahid yuxarı doğru irəliləyirik. Beləliklə A və B vektorlarını müxtəlif şəkildə ifadə etdik. İndi isə gəlin görək A və B vektorlarını topladıqda nə baş verir. A + B vektorunu tapdıq ki, 2 3-ə bərabərdir. Bu halda 2 vahid sağa, 3 vahid də yuxarı doğru irəliləyirik. Koordinat başlanğıcının nəzərən vektorumuzu çəkək. Budur. Bu şəkildə olacaq. Bu koordinat başlanğıcının nəzərən A + B vektordur. Bu şəkildə çəkdikdə A və B cəmi arasındakı əlaqə o qədər də aydın deyil. Belə ki, bu vektorları toplamaq onların başlanğıc və son nöqtələrini birləşdirmək deməkdir. Yəni A və B vektorlarının son nöqtələrini birləşdiririk. Xatırladım ki, bunların hamısı B vektoruna əks etdirir. Onların hamısı ixtiyari bir nöqtədən başlayır və bir-birlərinə paraleldirlər. B vektorunu başqa şəkildə ifadə etmək üçün bu nöqtə ilə A vektorunun son nöqtəsi ilə B nöqtəsinin son nöqtəsini birləşdiririk belə ki 3 vahid sağa doğru irəliləyirik. 1 2 3. 1 vahiddən yuxarı doğru irəliləyirik. B vektorunu bu şəkildə də ifadə etmək mümkündür. Burada maraqlı bir hal baş verdi. Bu koordinat başlanğıcına nəzərən çəkilmiş B vektoru olmasa da, yenə də B vektorunu əks etdirir. Nə görürsünüz? Bu A vektoruna B vektoru ilə topladıqda nə alırıq? Belə ki biz bu iki vektoru topladıq. Bunu koordinat sisteminin istənilən nöqtəsində etmək mümkündür. Məsələn, fərz edək ki, A vektoru buradadır. Bu halda B vektoru bura da olacaq. 3 vahid sağa doğru, 1 2 3 və 1 vahiddən yuxarı doğru irəliləyirik. B vektorunu bu şəkildə çəkə bilərik. A və B vektorlarını topladıqda isə A-nın başlanğıc yerlə B-nin sonunu birləşdiririk. Bu da həmçinin A+B vektordur. Burada biz 2 vahid sağa və 3 vahid yuxarı doğru irəlilədik və A+B vektorunu aldıq. İndi isə gəlin vektor ədədi vurduqda nə boş verdiyinə baxaq. Gəlin yeni vektor təyin edək. V vektoruna baxaq. Fərz edək ki V vektoru 1 2-yə bərabərdir. V vektorunu koordinat başlanğıcına nəzərən çəkmək üçün 1 vahid sağa, 2 vahid də yuxarı doğru irəliləyirik. Bu qədər. Vektoru koordinat başlanğıcına nəzərən çəkdik. Koordinat başlanğıcına nəzərən çəkməsək isə, buraya baxırıq. 1 vahid sağa, 2 vahid yuxarı doğru irəliləyirik. V vektorunu bu şəkildə də əks etdirə bilərik. Bunların hər ikisi V vektordur. İndi isə gəlin görək V vektoruna ədədlə vurduqda nə baş verir. Gəlin vektoru 2-yə vuraq. 2 vur V vektorunu Bu hədləri 2-yə vurmaq deməkdir. Deməli, 1 * 2, yəni 2. 2 * 2, yəni 4 alırıq. İndi isə 2 * v-ni koordinat sistemində əks etdirək. Gəlin ixtiyari bir nöqtə seçək. Məsələn, buradan başlayaq. 2 vahid sağa doğru, 4 vahid də yuxarı doğru irəliləyirik. 2 * v vektoru bu şəkildə olacaq. Gördüyünüz kimi, bu vektorların hər ikisinin istiqaməti eynidir, lakin biri digərindən 2 dəfə uzundur. Çünki biz bu vektoru 2-yə vurduq. Vektor ədəd taproductda onun istiqaməti dəyişmir. Gördüyünüz kimi, hər iki vektorun da istiqaməti eynidir. Sadəcə olaraq vektorumuzun uzunluğu dəyişir. Bunu istənilən yerdə çəkə bilərik. Məsələn, burada V vektorunun yuxarısında çəkə bilərik. Bu halda koordinat başlanğıcına nəzərən vektorumuz bu şəkildə olacaq. Bunlar kolineyardır. Bu vektorların hər ikisi eyni xətt üzərindədir. İstiqamətləri eynidir. Sadəcə biri digərindən 2 dəfə uzundur. İndi isə gəlin görək -4-ü v vektoruna vurduqda nə baş verir? Bu halda bu -4 * 1, yəni -4-ə və -4 * 2, yəni -8-ə bərabərdir. Bu yeni vektorumuzdur. Mənfi -4, mənfi -8 vektoru. Bu -4 * v vektordur. Gəlin ixtiyari bir nöqtədən başlayaq. Koordinat başlanğıcına nəzərən baxaq. Beləliklə 4 vahid sola doğru irəliləyirik. 1 2 3 4 8 vahiddə aşağı doğru irəliləyirik. Deməli yeni vektorumuz bu şəkildə olacaq. Gəlin düz xəttimizi də çəkək. Budur. Bu -4 vur V vektorudur. Vektor olduğunu göstərmək üçün buraya kiçik bir ox işarəsi çəkəcəyəm. Nə baş verdi? Gördüyünüz kimi vektorlarımız əks istiqamətlərdədir. Lakin hər iki vektor da eyni xətt üzərindədir. Burada vektor mənfiə vurduğumuz üçün əksi istiqamətinə çevirdik. B vektoru -1-ə vurduqda onu sadəcə əksi istiqamətinə çevirmiş oluruq. Lakin biz onu -4-ə vurduq. Deməli, vektorun uzunluğu 4 dəfə artdı və mənfi olduğu üçün əksi istiqamətinə çevirdik. İndi biz vektorların çıxılmasını nəzərə ala bilərik. Burada iki yeni vektor yazaq. Əvvəlcə x vektorunu qeyd edək. Hələ ki R2 fəzasından danışırıq. Lakin videonun sonlarında R3 və R4 fəzansına aid bir neçə nümunəyə də baxacağıq. Fərz edək ki, X vektoru 2 4-ə bərabərdir. İkinci vektorumuzu da Y vektoru adlandıraq və Y vektoru -1 -2-yə bərabərdir. Gəlin indi X - Y-ə baxaq. Bu isə elə X üstəgəl -1 vur Y vektoru deməkdir. Elə deyilmi? X üstəgəl -1 vur Y. İndi isə baxaq. Biz artıq vektoru ədədi vurmağı bilirik bəna liknə bu bərabərdir. Gəlin burada rəngi dəyişək. X vektorunu burada yazaq. -1 vur y nəyə bərabərdir? -1 vur -1 1-ə bir, bərabərdir. -1 vur -2 iki isə 2-yə bərabərdir. Deməli x - y bu iki vektorun cəminə bərabər olacaq. Sadəcə olaraq x ilə -y vektorunu toplayırıq. Alırıq ki, x - y vektoru 3 6-ya bərabərdir. İndi isə gəlin bu vektoru vizual şəkildə əks etdirək. X vektoru 2 4 idi. 2 4 vektoru koordinat başlanğıcına nəzərən bu şəkildə olacaq. Bu x vektordur. İndi isə y vektoruna baxaq. Y vektorunu yaşıl rənglə qeyd edəcəyəm. Y vektoru mənfi -1 -2-yə bərabərdir. Bu şəkildə olacaq. Biz yenə kollinear vektorlar aldıq və bu bir qədər maraqlıdır. Bu y vektordur. Bəs onların fərqi nəyə bərabərdir? Bu 3 6-ya bərabərdir. Bu 3 6 vektordur yönü bu nöqtə başqa yerdə çəkək. Buradan başlayaraq 1 2 3 vahid irəliləyirik. Həmçinin 6 vahiddən yuxarı doğru irəliləyirik. Vektorumuz bu şəkildə olacaq. Bu iki vektorun fərqinə bərabərdir. Əvvəldə x-y demişdik. Bəs necə oldu ki, bu iki vektorun fərqi buna bərabər oldu? Belə ki, bu vektoru üst üstə qoyaraq çevirsək, buradan başlayaraq bu vektoru alarıq. Bu halda bu son nöqtələrin fərqi olacaq. Bir nöqtə vektorların son nöqtələrini birləşdiririk. Əslində kollinear vektorlarla çəkmək istəmirdim. Başqa nümunəyə baxaq. Bu kifayət qədər maraqlıdır. Fərz edək ki, x = 2 3 vektoru və y = -4 mənfi -2 vektoru verilmişdir. Bu halda x vektoru koordinat başlanğıcına nəzərən necə olacaq? 2 3 vektoru bu şəkildə olacaq. Bu koordinat başlanğıcından başlayaraq x vektordur. İndi isə y vektoruna baxaq. y vektoru nəyin üzərinə qeyd etdətəcə? -4 mənfi -2 vektoru Bu şəkildə alınacaq. X - y nəyə bərabər olacaq? Belə ki, bunu x ^ -1 * y şəklində düşünə bilərik. Deməli, x - y = 2 ^ -1 * -4, yəni 6. Burada isə 3 - -2, yəni 5 alırıq. Beləliklə aldıq ki, bu iki vektorun fərqi 6 5-ə bərabərdir. Gəlin bunu burada çəkək. Vektorumuz bu şəkildə olacaq. Bu x - y vektorudur. Əvvəlki nümunədə göstərmişdik ki, bu fərqli vektorların son nöqtələrini birləşdirərək də çəkə bilərik. Bəs burada necə olacaq? Bu nöqtədən başlayaraq 6 vahid sağa və 5 vahid yuxarı gəldikdə bu nöqtəni alırıq. Beləliklə, iki vektor arasındakı fərq bu şəkildə olacaq. x - y. Fərqi bu şəkildə də düşünə bilərik. Bu vektorların digərinə necə gedə bilərik? 7 - 5 = 2-yə. Eyni zamanda bu 5^2 bərabərdir getdi deməkdir. Yaxud da 7 ilə 5-in fərqi 2-yə bərabərdir deməkdir. Burada isə deyirik ki, x və y-nin fərqi bu vektordur. Bu şəkildə də düşünə bilərsiniz. 5 və 2-nin cəmi 7-dir. Yaxud da y vektoru ilə x-y vektorunun cəmi x vektordur. İndi isə daha maraqlı bir hala baxaq. Gəlin y-x-i tapaq. y-x nəyə bərabərdir? Fərqlərini qeyd edək. -4-2 -6-ya bərabərdir. -2-3 də -5-ə bərabərdir. Beləliklə, y-x-ə baxaq. 6 vahid aşağı doğru irəliləyirik. 5 vahid də sola doğru irəliləyirik. y-x bu şəkildə olacaq. Bunlar eyni vektorlardır. Xatırladım ki, hansı nöqtədən başladığım elə də əhəmiyyətli deyil. Sadəcə olaraq istiqamət fərqlidir. Əgər bu vektoru bura da yuxarıda qeyd etsək, sadəcə onlara əks istiqamətdə olacaq. x-y vektorunun əks istiqaməti olacaq. Başqa sözlə Onlar bir-birilərinin əksidir. Gəlin buna daha aydın şəkildə nəzər yetirək. Biz artıq y vektoruna çəkdik. X vektorunda çəkək. 2 vahid sağa və 3 vahid yuxarı doğru irəliləyirik. Bu x vektordur. Bəs mənfi x necə? Mənfi x mənfi -2, mənfi -3 olacaq. Buradan başlayaraq 2 vahid sola və 3 vahid aşağı doğru irəliləyirik. Mənfi x bu şəkildə olacaq. Bu r x-ə bənzəyir. Onlar bir-birilərinə paraleldir. Uzunluqları da eynidir sadəcə olaraq istiqamətləri fərqlidir. Bu nümunədəki bütün vektorlar R2 fəzasında idi. Lakin bütün bunları ümumiləşdirə biləcəyimizi də göstərmək istəyirəm. Gəlin bir neçə vektor yazaq. A bərabərdir 0, -1, 2, 3 vektoru və B bərabərdir 4, -2, 0, 5 vektoru. Bu vektorları da toplaya və çıxa bilərik. Sadəcə vizuallaşdırmaq bir qədər çətin olacaq. Onları elə vektor şəklində saxlaya bilərik. Bu vektorlar R4 fəzasında təyin olunublar. Gəlin görək 4 vur a-2 vur b nəyə bərabər olacaq. Bu vektordur. Bunu bu şəkildə yaza bilərik. 4 vur a vektorunu, yəni 0 -1 2 3 çıx, -2 vur b vektorunu, yəni 2 vur 4 -2 0 5. Bu nəyə bərabər olacaq? Gəlin hesablayaq. Burada 0 -4 8 və 12 alırıq. - Sarı rəngi ilə davam edək. Mənfi -8, mənfi -4, 0.10 alırıq. Buradan nə alırıq? 0 - 8, -8-ə bərabərdir. Mənfi -4 - -4, elə 0-a bərabərdir. 8 - 0, 8-ə bərabərdir. 12 - burada nə yazmışdıq? Oxumaq bir qədər çətindir. Bu 10-dur. 12 - 10-a 2-yə bərabərdir. Beləliklə bu vektoru 4 vur a vektoru - 2 vur B vektoru bizə bu vektoru verir. Bunu koordinat sistemində əks etdirə bilməsənizdə bunu bilmək kifayət edir. Növbəti videolarda bu vektorlar haqqında çoxölçülü fəzalarda danışacağıq.